Salam, tarix müəllimi İsmailova Ülviyə. Əziz şagirdlər, biz artıq əvvəlki dərslərimizdə sizinlə 18-ci əsrdə Azərbaycanda yaranmış xanlıqların bəzisi ilə tanış olmuşuq. Bu dövrdə Azərbaycanda yaranan xanlıqların bəzilərində siyasi mübarizə və işğallar nəticəsində iki hakimiyyətlik yaranmışdı. Bəs iki hakimiyyətlik nədir? Azərbaycanın hansı xanlıqlarında iki hakimiyyətlik mövcud olmuşdur? Bütün bu suallara biz bugünkü dərsimizdə cavab tapacağıq. Söhbət Şamaxı və Gəncə xanlıqlarından gedir. Gəlin görək, Şamaxı və Gəncə xanlıqlarında iki hakimiyyətliyin olması nə ilə bağlı idi? Onların oxşar və fərqli cəhətləri nə ola bilər? Şamaxı xanlığı Şirvan coğrafi baxımdan çox böyük ərazini Kür çayından şimal-şərqdəki Azərbaycan torpaqlarını əhatə edirdi. 18-ci əsrin ortalarında bu torpaqlarda Bakı, Dərbənd, Quba və Şamaxı xanlıqları yaranmışdı. Şamaxı xanlığı Şirvanın bir hissəsini əhatə edirdi. Xanlıq şimal-şərqdə Quba, şərqdə Bakı, şimal-qərbdə Şəki, cənub-qərbdə Qarabağ xanlıqları və Kür çayı ilə həmsərhəd idi. Bu xanlıq ərazisinə görə Azərbaycanın ən böyük xanlıqlarından biri idi. Lakin xanlıqlar arasında baş verən müharibələr nəticəsində digər xanlıqlar kimi Şamaxı xanlığının da sərhədləri tez-tez dəyişirdi. Dövrün səyyahları Şamaxını çox zəngin xanlıq adlandırırdılar, çünki Şamaxı xanlığında zəngin təbii sərvətlər var idi. Elə bu səbəbdən də qonşu xanlıqlar və dövlətlər Şamaxıya hücumlar edirdilər. Feodal ara müharibələri xanlığın iqtisadi inkişafına mane olurdu. Şamaxı Azərbaycanın mühüm iqtisadi mərkəzlərindən biri olaraq qalırdı. Əkinçilik və maldarlıq əhalinin əsas məşğuliyyəti idi. Şəhərlər sənətkarlıq və ticarət mərkəzləri olaraq qalırdı. İpək ticarəti tənəzzül etməmişdi. Nadir xan Əfşar 1734-cü ildə Şamaxını dağıdaraq Yeni Şamaxı adı ilə Axsuya köçürdü. Nadir Şah dövlətinin süqutundan sonra 18-ci əsrin ortalarında Köhnə və Yeni Şamaxıda müstəqil xanlıqlar yarandı. Köhnə Şamaxıda Sərkarlar sülaləsinə mənsub Məhəmməd Səid xan və ağası qardaşları, Yeni Şamaxıda isə Hacı Məhəmməd Əli öz hakimiyyətlərini qurdular. Beləliklə, Şamaxı xanlığında iki hakimiyyətlilik yarandı. İki hakimiyyətliyin mövcud olması Şamaxı xanlığının iqtisadi və siyasi vəziyyətini xeyli çətinləşdirirdi. Qüvvələrin parçalanması xanlığın xarici hücumlardan müdafiə olunmasını çətinləşdirirdi. Şamaxı ərazisinə hücum edən qonşu xanlara qarşı mübarizə aparmaq mümkün olmurdu. Bu azimiş kimi Şamaxı xanlığında Köhnə və Yeni Şamaxının xanları da bir-birinə qarşı mübarizə aparırdılar. Şamaxı xanlığında iki hakimiyyətlik 1763-cü ilə kimi davam etmişdi. 1763-cü ildə Məhəmməd Səid xan Hacı Məhəmməd Əli xanı məğlub edərək Yeni Şamaxını ələ keçirdi. Beləliklə də Şamaxı xanlığında iki hakimiyyətliliyə son qoyuldu və Sərkarlar sülaləsinin idarə etdiyi Vahid Şamaxı xanlığı yarandı. Azərbaycan torpaqlarını birləşdirməyə cəhd edən Qubalı Fətəli xan Şamaxı xanlığını Quba xanlığına birləşdirərək paytaxta çevirmək istəyirdi. Lakin Şamaxı xanlığında iki hakimiyyətliliyə son qoyulması onun bu məqsədinin həyata keçirilməsini çətinləşdirirdi. Ona görə də Fətəli xan Şəki xanı Hüseyin xanla ittifaq bağlamışdı. Şamaxı xanları uzun müddət Quba xanlığının tabeliyindən çıxmaq üçün mübarizə aparsalar da, xanlıq 1789-cu ilə Qubalı Fətəli xanın ölümünə qədər əsasən Quba xanlığının tərkibində olmuşdur. Fətəli xanın ölümündən sonra müstəqil olan Şamaxı xanlığında 1789-92-ci illərdə hakimiyyət uğrunda mübarizə gedir. 1792-ci ildə Şamaxı xanlığında hakimiyyətə Mustafa xan gəldi. Bundan sonra Şamaxı xanlığında sabitlik dövrü yaşandı. 18-ci əsrin sonlarında Şamaxı Azərbaycanın ən güclü xanlıqlarından biri idi. Bu dövrə qədər yalnız öz müstəqilliyini qoruyub saxlamaq uğrunda mübarizə aparan Şamaxı xanlığı bu dövrdə qonşu xanlıqları tabi etməyə çalışırdı. Gəncə xanlığı 18-ci əsrin ortalarında yaranmış Gəncə xanlığı Qacar tayfasının Ziyadoğullar nəsli tərəfindən idarə olunurdu. Xanlığın əsasını Şahverdi xan Ziyadoğlu qoymuşdu. O, Səfəvilər dövründə Qarabağ bəylərbəyliyini idarə etmiş Qacarlar tayfasının nümayəndəsi idi. Gəncə strateji mövqeydə yerləşməklə yanaşı, siyasi-iqtisadi əhəmiyyətdə daşıyırdı. O, hələ qədim zamanlardan beynəlxalq ticarətin mərkəzlərindən biri olmuşdu. Ona görə də Gəncə daim qonşu dövlətlərin hücumuna məruz qalırdı. Xüsusilə Kartli-Kaxetiya çarı 2-ci İraqli Azərbaycanın şimal-qərb torpaqlarını işğal etmək siyasəti yürüdürdü. Ona görə də dəfələrlə Gəncə xanlığına yürüş etmiş və müəyyən dövrlərdə onu asılı vəziyyətə salmağa nail olmuşdu.
xarici işğallara qarşı Gəncə xanlığı, Qarabağ xanlığı və Osmanlı dövləti ilə dostluq münasibətləri qurmağa çalışırdı. Şahverdi xan bu məqsədlə Osmanlı dövlətinə 1752-ci ildə elçi də göndərmişdi. 18-ci əsrin 50-ci illərində Gəncə xanlığı Qarabağ xanlığından asılı vəziyyətə düşmüşdü. 1780-ci ildə Gəncə xanlığı Qarabağ xanlığı və Kartli-Kaxetiya çarlığı arasında bölüşdürüldü. Xanlıq hər iki tərəfin təyin etdiyi nümayəndələr tərəfindən idarə olunmağa başladı. Beləliklə, Gəncə xanlığında iki hakimiyyətlik yarandı. İki hakimiyyətlik 1783-cü ilə qədər davam etdi. Yaranmış iki hakimiyyətlilik xalqın narazılığına səbəb oldu. 1783-cü ildə Gəncədə baş vermiş üsyan nəticəsində iki hakimiyyətliliyə son qoyuldu. 1786-cı ildə Gəncə xanlığında hakimiyyətə Cavad xan Ziyadoğlu gəldi. Cavad xanın həyata keçirdiyi müdrik siyasət Gəncə xanlığının müstəqilliyini möhkəmləndirdi. O, Nadir Şah tərəfindən Gürcü hakiminə verilmiş Azərbaycan torpaqlarını, Qazax və Borçalını azad etmək siyasəti yürüdürdü. Beləliklə, gördüyümüz kimi 18-ci əsrdə Gəncə və Şamaxı xanlığında iki hakimiyyətliyin mövcud olması bu xanlıqları zəiflədirdi və xarici dövlətlərin bu xanlıqları işğal etməsinə şərait yaradırdı. Diqqətinizə görə təşəkkür edirəm.